Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin Şöbə Müdürü Yaqut Qarayeva, xarici təcrübədə olan müəyyən qaydalar əsasında toyların bərpası və bölgələrə gediş-gəliş məsələsinə münasibət bildirib. Press.az xəbər verir ki, bu barədə açıqlama verən Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin Şöbə Müdürü Yaqut Qarayeva bildirib ki, hər bir qaydaya riayət etmək vətəndaşlığa asıldır. Qaydalar sərtləşdikcə psixoloji gərginlik olur. Vətəndaş həm SMS ilə bayra çıxsın, həm marketdə onu kimsə izləsin, bu mümkün deyil. Cəmiyyət bir-birinə təzyiq göstərməlidir. Hər nəzarəti dövlət qurumundan gözləmək olmaz. Digər ölkələrdə toy və bölgələrə gediş-gəlişlə bağlı məsələyə gəldikdə isə biz bütün ölkələrlə daimi əlaqədəyik. Amma bunun üçün statistikanın normal bir səviyyəyə düşməsi lazımdır. Yəni virus nəzarətdə saxlanacağı vəziyyətə düşəndə bunlar mümkündür. Əks halda isə toyların bərpası və bölgələrə gediş-gəlişin açılması mümkün deyil. Məşhur ekstrasens Rəddin Rzayev 2017-ci ilin fevralında verdiyi müsahibəsində dünyada dəhşətli virusun yayılacağını deyib. Rusiya kütləvi informasiya vasitələrinə müsahibəsində o, qarşıdakı illərdə baş verəcək hadisələrlə bağlı proqnozunu verərkən bu virus barədə danışıb. Payızın əvvəlində dəhşətli virus dünyanı cəngin alacaq. İnsanlar maskada gəzməli olacaqlar deyə Rəddin Rzayev vurğulayıb. Bu proqnoz 2017-ci ilin fevralında Azərbaycanın əksər saytlarında verilib. Ekstrasens daha bir proqnozu ilə də təəccüb yaradıb. Onun sözlərinə görə, yaxın 50 ildə suda və quruda olduqca qeyri-adi və qorxunç heyvanlar peyda olacaq. Yeni növ heyvanlar geni dəyişdirilmiş canlılar olacaq. Sonda isə Rəddin Rzayev bir xoş proqnoz da verib. Belə ki, dünyanın elektrik naqillərinə ehtiyacı olmayacaq. Çünki insanlar onu əvəz tapacaqlar. Moskva-Baku jurnalının 13 mart 2020-ci il sayına verdiyi müsahibəsində Rəddin Rzayev proqnozunun doğru çıxdığını açıqlayıb. Mən bu virus barədə öncədən deyərkən hətta onun xarakterini də qeyd etmişdim. Demişdim ki, bu virus laboratoriyada süni şəkildə hazırlanacaq. Belə də oldu. Bu virus bioloji silahdır. Onu xüsusi olaraq hazırlayıblar. Sonra nə baş verəcək? Virus seçmə qaydada insanlara təsir edəcək. Böyük panik olacaq. 2020-ci ilin yayında virus yoxa çıxacaq. Biz son illər ərzində görülmüş işlər, aparılmış islahatlar nəticəsində iqtisadi gücümüzü böyük dərəcədə artırmışıq. Bizim iqtisadiyyatımız sabit, dayanıqlı iqtisadiyyatdır. Hesab edirəm ki, bu ilin sonuna qədər iqtisadi sahədə problemlər kəskinləşsə də, insanların həyat tərzində bunun böyük təsiri olmayacaqdır. Pravda.az xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 24-də bir saylı Gəncə Şəhər Xəstəxanasının modul tipli infeksion xəstəliklər korpusunun açılışında çıxışı zamanı bildirib. Dövlət başçısı qeyd edib ki, heç bir sosial layihə ixtisar edilməyib. Bugün mənim Gəncəyə səfərim çərçivəsində açılan və açılacaq obyektlərin sayı onu göstərir ki, heç bir sosial layihə ixtisar edilməyib. Əksinə, biz 10 modul tipli xəstəxananın tikintisini təmin edirik. Biz məcburi köçkünlər üçün yeni şəhərciklər salırıq. Onlardan biri də Samux rayonundadır. Yeni məktəblər tikilir. Bugün Gəncədə Mənzil İnşaatı Dövlət Agentliyinin xətti ilə yeni yaşayış kompleksinin tikintisi ilə tanış olmuşam. Orada da məktəb, bağça tikilir. Bütün bunlar dövlət büdcəsi hesabına təmin edilib. Prezident İlham Əliyev bir daha xatırladıb ki, sosial sahədə heç bir ixtisar olmayacaq. Hesab edirəm ki, koronavirus pandemiyasının miqyasından asılı olmayaraq, ilin sonuna qədər insanların yaşayış səviyyəsi dəyişməz olaraq qalmalıdır. Keçən il isə hər kəs yaxşı bilir, çox böyük sosial paket tətbiq olundu. Minimum əmək orta hesabla 2 dəfə, minimum pensiya 70% artdı, müavinətlər 50%, 100% artdı. Problemli kreditlər kompensasiya şəklində insanlara maddi hədiyyə olaraq verildi. Yəni, bu məqsədlər üçün milyardlarla manat xərcləndi. Pandemiyaya qarşı mübarizə üçün 3 milyard manatdan çox vəsait nəzərdə tutulur. Bu vəsaitin bir hissəsi xərcləndi və biz yeni avadanlıqlar alırıq. İndi 23 laboratoriyamız var. Amma eyni zamanda problem ondadır ki, artıq fevral-mart aylarında sifariş edilmiş avadanlığı hansısa cihazı biz bəzən ala bilmirik. Çünki bunu istehsal edən ölkələr onu satmır, özləri üçün saxlayırlar. Problem bundadır. Karantin dövründə qaydaları pozmağa, fərdi qoruyucu vasitələrdən istifadə etməməyə, o cümlədən qapalı məkanlarda və təlimatda nəzərdə tutulan digər yerlərdə maska taxmamağa görə cərmələr müəyyən olunub. Pravda.az xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə ötən dövrün təcrübəsi göstərir ki, cərmələrin məbləği təsirli nəticələr üçün yetərli deyil.
eyni zamanda aşağı məbləğdə cərmələr inzibati xətanın ağırlığına adekvat deyildir. Artıq dünyada koronavirusa görə karantin rejiminin və maskadan istifadənin pozulması həm də cəmiyyətə hörmətsizlik və qəsd kimi də qiymətləndirilir. Komitə sədri qeyd edib ki, karantin rejiminin pozulmasına, o cümlədən qapalı məkanlarda maskadan istifadə olunmamasına görə cərmələrin məbləği xeyli artırılmalıdır. Əlbəttə, cərmə məbləğinin artırılması vətəndaşı cəzalandırmaq məqsədi daşımır. Əksinə, onun sosial məsuliyyətinin yüksəlməsinə, intizamının artmasına xidmət edir. Analoji qaydalar digər ölkələrdə, o cümlədən qonşularımız Türkiyədə, Rusiyada və Gürcüstanda da tətbiq edilmiş və müsbət nəticə verib. Türkiyədə karantin rejiminin pozulması, o cümlədən maska taxmamağa görə cərmələrin məbləği 373 min lira arasında dəyişir. Gürcüstanda karantin rejiminin pozulmasına görə fiziki şəxslər 2 min lari, təqribən 670 dollar, hüquqi şəxslər 10 min lari, təqribən 3300 dollar cərimə olunur. Rusiyada karantin rejiminin pozulmasına görə fiziki şəxslər 15 mindən 40 min rubla qədər, təxminən 214 və 570 dollar, hüquqi şəxslər 150 min 500 min rubl, təqribən 2152 və 7150 dollar, maska taxmamağa görə fiziki şəxslər 5 min rubl, 120 manat məbləğində cərimə olunurlar. Heç şübhəsiz ki, koronavirusla mübarizədə təşkilatı institusional tədbirlərə yanaşı, vətəndaş məsuliyyətini artıran cərimə və nəzarət tədbirlərinin gücləndirməsində əhəmiyyəti böyükdür. Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəllabat şəhərlərinin və Abşeron rayonunun ərazisində sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə məişət tullantılarının yığılması və utilizasiyası ilə bağlı iş və xidmət sahələri üzrə mülkü hüquqi müqavilə ilə işləyənlərə verilən icazələrinin sayına məhdudiyyət qoyulub. Pravda.az-ın məlumatına görə bu, Nazirlər Kabinetinin Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəllabat şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə 2020-ci il 19 iyun tarixli 208 nömrəli qərarında edilən dəyişiklik əksini tapıb. Qərara əsasən, məişət tullantılarının yığılması və utilizasiyası ilə bağlı iş və xidmət sahələri üzrə mülki hüquqi müqavilə ilə işləyənlərə verilən icazələrin sayı əmək müqaviləsi ilə işləyənlərin ümumi sayının 30%-dən çox olmamalıdır. Qeyd edək ki, Nazirlər Kabinetinin Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəllabat şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə qərarın əsasən yeni növ koronavirus infeksiyasının yayılma sürətinin azaldılması, habelə onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədi ilə xüsusi karantin rejiminin sərtləşdirilməsini təmin etmək üçün adı çəkilən rayonlarda 2020-ci il 21 iyun saat 00:00-dan 5 iyul saat 06:00-dək məhdudiyyətlər tətbiq edilib. Bir çox xəstələri müşahidə və müalicə edə bilərik. Elə olsa, digər xəstəliklərdən əziyyət çəkənlər necə xidmət göstərə bilərik? Tibbi işçilərini sırf koronavirusu xəstələrə xidmət üçün yönəlsək, necə olacaq? Pravda.az xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin Xəstəliklərin Kontrolu və Profilaktikası Şöbəsinin müdürü Yaqut Qarayeva Nazirlər Kabineti yanında operativ qərargahın brifingində deyib. İstədiyimiz resurslarımızı düzgün formada bölüşdürməkdir. Xəstə sayının artması qaçılmazdır. Amma əsas odur ki, bu nəzarət altında olsun deyə təbib rəsmisi bildirib. Yaqut Qarayeva əlavə edib ki, ilk gündən risk qrupuna aid olan şəxslərin kimlər olduğu bəlli idi. Onlar da özlərini izolyasiya etməli, insanların sıx olduğu yerlərdən uzaq durmalı və gigiyena qaydalarına ciddi əməl etməlidirlər. Yəni, həmin insanlar üçün hər hansı xüsusi hal yoxdur. Zərdab rayonunda elan edilən xüsusi karantin rejimini pozaraq toy edən şəxslər saxlanılıblar. Daxili İşlər Nazirliyi xəbər verir ki, karantin rejimi ilə bağlı məhdudiyyətlər tətbiq edilməsinə baxmayaraq, bəzi şəxslər tərəfindən nizam intizamı pozulması hallarına rast gəlinir. Belə ki, Zərdab rayonunun Alıcanlı kəndində 25 nəfərə yaxın şəxs toplaşaraq toy məclisi təşkil edib, bununla da xüsusi karantin qaydalarını kobud şəkildə pozublar. Zərdab rayon polis şöbəsinin əməkdaşları tərəfindən məclisdə iştirak edən 14 nəfər saxlanılıb. Saxlanılan şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokollar tərtib edilərək məhkəmənin qərarı ilə 100 manat miqdarında cərimə ediliblər. Ölkədə karantin rejiminin yumşaldılmasından sonra virusa yoluxanların sayı kəskin artıb.
Görülən tədbirlərlə, alınan qərarlarla hələ ki yoluxmanın qarşısını almaq mümkün deyil. Görünən odur ki, insanlar hələ də virusun ciddiliyinin fərqində deyil. Bəs belə olan halda ölkədə fövqəladə vəziyyət elan oluna bilərmi? Pravda.az xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri, Millət Vəkili Tahir Mirikişli bildirib ki, fövqəladə vəziyyətin elan olmasına hazırda ehtiyac yoxdur. Virusla mübarizə üçün karantin və sərt karantin metodları kifayətdir. Yetər ki, hər birimiz davranışlarımızda qaydalara əməl edək. Ümumiyyətlə təcrübə göstərir ki, virusla mübarizə şüurlu və kollektiv olmalıdır. Yəni, sərt qaydaları gözləmədən hər birimiz özümüz üçün bu sərt qaydaları müəyyənləşdirməliyik. Hər şeyi dövlətdən gözləmək əvəzinə dövlətə bu mübarizədə yardım etməliyik, deyə o bildirib. Əməkdar artist Bəhram Bağırzadənin ümumi vəziyyəti ağır olaraq qalır. Əvvəlki kimi ağciyərləri süni ventilyasiya aparatına və ECMO cihazına qoşulu vəziyyətdədir. Bunu report açıqlamasında Mərkəzi Gömrük Hospitalı rəisinin müalicə işləri üzrə müavini Bəxtiyar Musayev deyib. O bildirib ki, son günlər Bəhram Bağırzadənin istər ağciyər toxumasının vəziyyətində, istərsə də laborator göstəricilərində müəyyən yaxşılaşma qeydə alınıb. Qeyd edək ki, Azərbaycanın əməkdar artisti Bəhram Bağırzadə koronavirus infeksiyasına yoluxub. O, vəziyyətinin kəskin pisləşməsi səbəbindən əvvəl müalicə olunduğu xəstəxanadan iyunun 13-də Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Əməkdar artistin ağciyər toxumasının 90%-dən çoxu zədələndiyindən onu ECMO cihazına qoşublar. Bəhram Bağırzadənin müalicəsi birbaşa Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın nəzarətindədir. Xatırladaq ki, ECMO ekstrakarpalal membran oksigenlənmə cihazı olub, ağciyər və ürək yerində 2-3 həftə funksiya göstərərək mövcud olan problemin həlli üçün həkimlərə vaxt qazandıran bir müalicə üsuludur.